Mən Oruc Aşamış Məhəmməd qızım. Zakatala rayonun Makub kəndindənəm. Mən Heydər Əliyevin seçki kampaniyasında çox aktiv qadın olmuşam. Bugün məni o işə cəlb eləyən Yoldaş Zakatala rayonun icra nümayəndəsliyində işləyir. Aşağı Çardaqlar kəndində. Onda polis şöbəsinin ümumi şöbə müdürüydü. Nəydi Musayev Necmədin? Bir vaxtı mən ona dedim ki, siz mənim aldatdınız, göndərdiniz, iş gördüm. Bəs mənim vəzifə payım, mənim işim harada qaldı? Mənim müxalifətə qarşı göndərdi. Bu barmağım da o vaxtı qırıldı. Mən özümü alçalmış hiss edirəm. Dediyiniz kimi yox. Çünki mən çox aktiv qadın idim. Harada arxivdə kaset var, prezidentim otursun, baxsın. Kanalımıza müraciət edən Zakatala sakini Orucova Şəmsu Məhəmməd qızı deyir ki, illərdir şəkər xəstəliyinin və ayaqlarının tutulmasından əziyyət çəkir. Lakin onun müalicəsinə nə rayonda, nə də Bakıda kömək edən yoxdur. Şəmsu xanımı incidən də elə əsas bu nüansdır. O bildirir ki, illərlə əvvəl Zakatalada yerli məmurlar ondan müxalifəti susturmaq üçün istifadə ediblər. Yəni, hazırda köməksiz qalan bu xanım illərlə əvvəl Zakatalada seçkiləri saxtalaşdırmaqda, etiraz edənlərin səsini boğmaqda, hakim dairələrə yardım edirmiş. İndi isə düşünür ki, qocalıb və daha heç kimə lazım deyil. Şəmsu Orucova deyir ki, etdiklərinin müqabilində hakimiyyət nümayəndələri ona hətta vəzifə də vəd ediblər. Lakin, sonda müxalifətə hücum etməyin seçki saxtalaşdırmağın əvəzi olaraq vəzifə vermək bir yana, heç xəstə xalına kömək də etmirlər. Buna görə də özünü alçalmış hiss etdiyini deyən şikayətçi gerçəkləri bizə danışmaq qərarına gəlib. Bugün məni o işə cəlb eləyən Yoldaş Zakatala rayonun icra nümayəndəsliyində işləyir aşağı Çardaqlar kəndində. Onda polis şöbəsinin ümumi şöbə müdürüydü. Nəydi Musayev Necmədin? Bir vaxtı mən ona dedim ki, siz mənim aldatdınız, göndərdiniz, iş gördüm. Bəs mənim vəzifə payım, mənim işim harada qaldı? Mənim müxalifətə qarşı göndərdi. Bu barmağım da o vaxtı qırıldı. Müxalifətə qarşı təbliğatçıydım. Güclü təbliğatçıydım. Nə deyirlər eləyirdim, elə bilirdim həqiqətdir. Sabah ağ günəş nəyinə çıxacam, həyatım parlaq olacaq. Mən parlaqlıq əvəzinə, mən bugün şikəstliyə doğru gedirəm. Məni Zakatalada göndərdilər, get, filan işi gör, mən getdim. İş gördüm, işdən sonra, bir həftədən sonra dedim, Musayev, mənim işim harada qaldı? Dedi, ağlın olaydı, ağacdan olpan deyəcəkdim, niyə olpandın? Bəli, biz sizi aldatmışıq. Və ondan sonra neçə icra başçısı gəlibsə də Zakatalaya, icra başçıları da məni dinləmək istəməyib, mən düzdür 15 il kənd bələdiyyəsində sədr müavinəyəm, 7 bələdiyyəni birləşən. Məni rayon tədbirlərində görmək istəməyiblər, deyiblər niyə gəlib o bura, amma Sovet o kapitalin Heydər hakimiyyəti quran vaxtında mənsiz bir konferans da keçirmirdilər. Amma Bugün mən bu sözü tərsinə desəm, Allahıma xoş getməz. Məni bir dəfə icra başçımız müalicəyə göndərib, Bakıya 1000 manat verib. Amma mənim üzümə Zakatala xəstəxananın baş direktorun qapıları bağlıdır. Məni rayondan göndərdilər, skoro ilə göndərmək əvəzinə 100 manat pul verib, Bakı Topçubaşov adına xəstəxananın andrologiya şöbəsinə. Oradan da mənə doplay elədilər, 40 manat aldılar. Bir yaramı hələlikdə o yara ayağımdadır. 5 manata elə belə bir yara bağladılar və məni göndərdilər hospitala, Edi hospitalına. Mən orada gözəl həkimlə rastlaşdım, Ruslan doktorla. İcazəlisə mən ona çox sağ ol deyirəm. Mən əsl həkim gördüm. Nəvaziş gördüm. Bugün, dünən ikinci əməliyyat olunmuşam həmən yerdə. Hələ məni indən sonra iki əməliyyat da gözləyir. Mən 20 min manata qədər ziyandayam bugün. Mənim dövlətim mənə xidmət etmədiyinə görə mən ziyan içindəyəm. Evdə birinci qrup əllərim var. Özüm də əlləmdə, 50-lik arabasında mən Edik hospitalından rayona qaydanda mən getdim baş həkimin qəbuluna. Həkimin qəbuluna gedincə əvvəl prokurorun yanına getmişdim, Əli İsmailovun. Dedim ki, Əli müəllim, icbari sığorta nədir? Mən onun nəyindən bəhrələnə bilərəm? Qayıt dedi, mən o işlərə baxmıram. Və məni göndərdi baş həkimin yanına. Mən baş həkimin
o görüntülü kamerasında görünen de başhekim içeriden kızı çağırdı. Ona da inen ki benim onu görmeye gözlerim yoktu. Gözlemesin. Çıksın geçsin. 5 tane can güden, 6.sı da polis getirdi. Benim başına 1001 eziyetli oyun açtı. Hastahanada. Ben Bakı'dan bugün ayın 4'ü hospitalda olmuşam. 5 seher benim başıma oyun açıp. O günden sonra başhekimin oturduğu tarafa giden poliklinik şöbesinde kapılar kıfırladı. Ben çok şey dedim. Ben fevral ayında Zaktalı Xəstəxanasında yatanda Zaktalı Xəstəxanası beni 980 manat cərimə elədi. Halbuki bu qanunsuz idi. İcbari sığortası olan ikinci grup əlil xəstəyə 980 manat cərimə dövlətin müəyyən eləmədiyi bir şey. Mənə cərimə yazıblar, çox yatmışam. Sahanada çox yatdığıma görə düşüb. İcbari sığortamız da var. Və ondan sonra mənim başıma açan oyunlar yetmədi. Bu mübahisə də nədən başlandı? Mən öz qızıma ondan sanitarka, xidmətçi işləmək üçün iş yeri istəyirdim. Hər bir ailədə evə çörək gətirən lazımdı. Məni Ege hospitalına göndərincə əvvəl o mənə söz verdi, eləyəcəyəm, muavini var, Rövşən. Hər kəsi söz verdilər. Bugün Zaqatalada bir xidmətçi yeri 5000 manatdır, medsestra yeri 8000-dir. Bəli, rüşvət. Məndən rüşvət almağa qorxduğuna görə məni Ege hospitalına göndərən günü qarşıma sədd qoydu. Mən sizin qızınızı işə götürməyəcəyəm. Mənim ayağım şəkərdən gizli infeksiya keçirib. Kalyaskada onun otağına getdim ki, mən uxsus içim, zəhərlədim, öldürüm özümü. Axı, bu həkimdən yola getmək olmur. Bu həkimliyini unudub, rüşvət xor, dövlətin dərinin əmlakını mənimsəyən, xəstəxananın iynə dərmanı. Bugün skora çağırırsan, xəstəsən. Skora demedrolla, analgenlə gəlir sənin qapına. Deyir, büdcədə pul yoxdur. Azərbaycan dövlətin səhiyyəsində büdcə yoxdur. Büdcənin pulu mu yoxdur? Yoxsa mənim kimi canını dövlət yoluna qoyan, dövləti o gün qurmağa məni çağıran o insanlar bugün bilmirlərmi mən xəstəyəm? Mən xəstəyəm, həddindən artıq xəstəyəm. Amma istərdim ki, yoldaşımdan məni birgə xəstə çəkəsiz, rayona gələsiz. Görəsiniz, mənim yoldaşım Parkinsondur. İkincisi də dəri xərçəngi var. 4 gün əvvəl dəri xərçəngdən üzünü yandırıblar, yara var sifətində. Dünən də gəldim, deyir ki, ərin ölürsən Bakıdasan, kişi burada ölür. Mən bugün sevdiyim, qurduğum bir dövlətdən, bugün umduğum təmənnanı görmürəmsə, baş həkimin ayağının altında qalmışamsa, onun söyüşlərinə, onun layiq hərəkətlərinə bir qadına 5 kişi lazımdır mı? Dalımca 5 dənə kişi salır. Xəstəxananın hansı tinirlə girirsən içəri gir, səni güdürlər. Mən dövlətin qurucusuyam, dağıdıcısı deyiləm. Mən qurduğum dövlət bugün məni qapılardan qovur. Mənim prezidentim bilirmi bunları? Mənim dövlət rəhbərim bilirmi? Mənə dedilər ki, 13 kanal səni qələmə alsa, prezidentin ona prezidentə çatacaq və mən bir aydan çoxdur sizi arzulamışam. Dedilər, obyektivsiz. Mən inanıram və inanıb, mən günorta rayona gedəsi indiyə kimdə sizi gözləmişəm. Mən nailiyyətlər arzuluyuram, amma mənim sözlərim dövlətə çatılmasında yəqin ki, mən özümü alçalmış hiss edirəm, dediyiniz kimi yox. Çünki mən çox aktiv qadın idim. Harada arxivdə kaset var, prezidentim otursun, baxsın. Prezidentimizin meydi xaricdən gətiriləndə Bahar Muradova qaçdı, dedi ki, Heydər Əliyev əvəz edilməz şəxsiyyətdir. Amma 93-cü ildə bu sözü Zaqatala rayon mədəniyyət evində demişdim, təbliğatçıydım. Oğlumun 13 bədəndə sınığı olan öz körpə 11 yaşında oğlumu koykada qoyub, mən prezidentə imza topladım. Cənab prezident, sizə bel bağladım. Bugün mənim rəyimdə 5 dənə stend var. Ayaqlarıma bəlkə 10 dənə, 15 dənəsi qoyublar. Mən öz hüquqlarımı kimdən tələb eləməliyəm? Bəlkə mən etnik xalqın nümayəndəsiyəm, avar qadınıyam mən. Məni Azərbaycandan çıxartmaq istəyirsiniz, çıxardın.
haqqımı qaytarandan sonra çıxardın. Mən məcburam getməyə. Çünki öz sağlamlığımı 2 dəfə əməliyyatı olunmuşam. Cəmaat mənə pul verib, yığıb. 500 manat verəndə olub, Allah onun balalarını saxlasın. Bunu deməsəm Allaha xoş getməz. Mənə Mübariz Əhmədzadə ötən dəfə əməliyyata gələndə 1000 manat pul verib. Əməliyyatım ama o dəfə 2200 verdim, 2000-də sığortam getdim. Bu dəfə dedilər sığortam o qədər yararlı deyil. Sığortan da keyfiyyətdən düşüb. İndi verdim 1800 manat. Bir də sığortadan nə qədər xərcləndi onu bilmirəm. Mən bunu bilirəm ki, mən bu dövlətə canımı vermişəm. Mən can güdənə, mənim bugün nə can güdənə ehtiyacım yoxdur. Mənim canıma qulluq eləyənə ehtiyacım var mənim.